Yay aylarının həddindən artıq quraq keçməsi bir çox əkin sahələri kimi çayçılıq təsərrüfatlarına da müəyyən qədər ziyan vurdu. Lakin bəzi çayçı fermerlərin vaxtında gördükləri ağrı texniki tədbirlər nəticəsində onlara dəyə biləcəyi ziyanı aradan qaldırmaq mümkün olub. Uzun illərdir çayçılıqla məşğul olan Rəşid Quliyevin sözlərinə görə narazçılığı heç bir əsas yoxdu kəsər faxtımızın suvarma mənbəyinə yaxın olması və çay sahələrinə suvarma xətlərinin çəkilməsi müəyyən qədər bu quraqlığın qarşısını almasında bizə köməklik göstərmişdir. Gördüyünüz kimi artıq 7-ci dəfədir ki, bu sahələrdən məhsul götürürük və ötən illə nisbətən artıq bu illəri 20-30% məhsul artımına nail olacaq. Ümumi çətinliklərə gəldikdə isə müsahibimiz bildirir ki, bu gün çayçılıq komplekslərinin əsas problemi yerli çayın maya dəyərinin baha başa gəlməsidir. Bu da yerli bazarlarda bir sıra çətinliklər yaradır. Bu gün dünya çayları ilə müqayisədə yerli çayın maya dəyərinin ən yaxşı halda 16-18 manata başa gəldiyini vurğulayan fermer çayçılığının inkişafına dövlət dəstəyinin artırılmasını vacib hesab edir gələcəkdə çayçılıq kompleksi ilə bağlı hər hansı bir tədbirlərin, qərarların qəbul olunması, iş növbədə emal məsələlərinə üçün müəyyən qədər imtiyazların verilməsi, çayçı fermerlərə dövlət tərəfindən verilən subsidiyaların miqdarının artırılması ümumilikdə çayın maya dəyərinin aşağı düşməsinə səbəb olacaq və bu da ki çayın reallıqda olmasında öz müsbət təsirini göstərəcəkdir. Rəşid Quliyev onda bildirdi ki, Lənkəranda Buket, Erkənçay, Fərmancay adı altında istehsal olunan yerli çaylar alıcılar arasında böyük rəğbətlə qarşılanır. 1 kq müxtəyəqeyfiyyətli çay əldə etmək üçün isə 4 kq yaşıl çay yarpağından istifadə olunur.